Belə bir test tapşırığına baxaq. Y-in x-dən asılılığı verilib bizə. Y-in asılılığı x-dən. Grafik bu şəkildədir. 1, mənfi 3. Y bərabərdir. Kx plus b funksiyasının grafiki verilib. Bizdən k plus b cəmini soruşulur. Ümumiyyətlə, y oxunu kəsdiyi nöqtə ki var. Y oxunu kəsdiyi nöqtə. Həmin o qiymət b-dir. Y oxunu hansı nöqtədə kəsirsə o nöqtə B'dir. B bərabərdir 1. Onda bizdə funksiya bu şəklə düşür. Kx üzərinə gəl 1. Daha sonra apsis oxundakı qiyməti x-in yerinə yazıb 0-a bərabərləşdirir. Çünki bu funksiyanın 0-dır. X oxunu kəsdiyi nöqtə. Və yaxud da x oxu üzərində yerləşəndə ordinat 0 idi. İkinci addım budur. Bax, x-dəki qiyməti funksiyada yerinə yazıb 0-a bərabərləşdiririk. 0 bərabərdir. K vuraq 3, mənfi 3, üzərinə gəl 1. Mənfi 3K bərabərdir, mənfi 1. K bərabərdir, 3-də 1. K üzərinə gəl B cəmi bizdən soruşulurdu. K 3-də 1, üzərinə gəl B 1-dir. 1 tam 3-də 1 qiymətini alır. Növbəti belə bir testə baxaq. İkinci, həmin testdə də K üzərinə gəl B cəmi soruşulur. Y-in asılılığı X-dən. Mənfi 3-dən 2-yə. 2, mənfi 3. Yenə Y bərabərdir. Kx plus B funksiyasının qrafikini verib. Bizdə aydındır ki, B mənfi 3-dür. Çünki Y oxunun kəsdiyi nöqtədir. B bərabərdir mənfi 3. Onda funksiyamız bu şəklə düşür. Kx minus 3. 2-də 0-a bərabərdir. 0 bərabərdir. K vuraq 2 minus 3. 2K bərabərdir 3. K bərabərdir 1 tam onda 5. K məlum, B məlum. K üzərinə gəl B cəmi soruşulur. K 1 tam onda 5. Üzərinə gəl B mənfi 3. Hesablasaq mənfi 1 tam onda 5 alır.